Milli Məclisin növbədən kənar sesiyasının ikinci iclası başa çatdı. İclasda inzibati xətalar məcəlləsinə Nazirlər Kabineti yanında operativ qərargahın müəyyənləşdirdiyi yerlərdə tibbi maskalardan istifadə etməməyə görə məsuliyyət nəzərdə tutan maddəyə əlavə edildi və beləliklə qanun layihəsi qüvvəyə mindikdən sonra artıq həmin ərazilərdə maskasız gəzməyə görə vətəndaşlar, eləcə də hüquqi şəxslər cərimələnəcəklər. Biz Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Fəzal Amalı ilə birlikdəyik. O bizə qanun layihəsi və bu qanunun qüvvəyə minmə proseduru barədə məlumat verəcək. Fəzal bəy, Milli Məclis artıq öz işini gördü və hər üç oxunuşdan layihə keçdi. Bundan sonraki prosedur nədən ibarətdir? Bundan sonra prosedurun qəbul edilmiş olan formasından ibarətdir ki, Milli Məclisin sədrinin imzası ilə həmin qanun layihəsi Cənab Prezidentə təqdim olunacaqdır. Cənab Prezident həmin qanun layihəsinin imzalandığı gündən qanun layihəsi qüvvədə olacaqdır. Bu qanun layihəsi inzibati xətalar məcəlləsinə əlavədə nə nəzərdə tutulur ki, vətəndaşlar bilsinlər ki, məsuliyyətsizliyin cəzası nə olacaq? Təbii ki, ilk növbədə mən düşünürəm ki, biz belə bir məsələnin üzərində dayanmalıyıq ki, nədən belə bir zərurət əmələ gəldi ki, inzibati xətalar məcəlləsində ciddi xarakter daşıyan bu qanun layihəsini biz hazırlayıb müzakirə təqdim etdik. Xatırlayırsınızsa, koronavirusun geniş miqyas aldığı və dünyada böyük bəla törətdiyi zaman kəsində ölkədə həyata keçirilən tədbirlər nəticəsində xüsusilə olaraq sərt karantin rejiminin tətbiqi ilə bizdə vəfat edəməli virusa tutulanların sayı xeyli dərəcədə azalmağa, hətta 20-25 civarına enməyə, sağlamların sayı isə 2 qat, 3 qat artmağa başladı. Ölüm sayı demək olar ki, yox idi. Və təbii olaraq bu özünün müsbət nəticələrini göstərdi və buna söykənərək operativ qərarca tədricən sərt karantin rejimindən yumuşaq bir rejimə, yumuşaq bir davranışa keçidə qərar verdi. Düşünürəm ki, bu da tamamilə məntiqi idi. İlk növbədə insanlarımız öz işləri ilə normal həyatına qayıtmalıydılar. Parklarda, küçələrdə normal şəkildə gəzməlidirlər, istirahat etməlidirlər. Daha böyük ticarət mərkəzləri açılmalıdır, restoranlar fəaliyyət göstərməlidir. Eyni zamanda iqtisadiyyatımızı da qoruyub saxlamaq üçün zavodlarımız, fabriklərimiz işləməlidir, çalışmalıdır, iş yerlərimiz fəaliyyətini bərpa etməlidir. Vətəndaşlarımız özünü, necə deyirəm, normal həyatına qayıtmalıdır. Bu çox normal bir şeydir. Əslində, bu bütövlükdə Azərbaycan xalqına göstərilən böyük diqqətin və qayğının ifadəsi kimi dəyərləndirilməlidir. Lakin bununla bərabər, əlbəttə birdən-birə nəyin şahid olduq biz? Şahid olduq ki, insanlarımız sanki elə düşündü ki, artıq bu virus sona çatıbdır, heç bir problem yoxdur, heç bir təhlükə ortada deyil. Ona görə də çox sərbəst şəkildə kütləvi, hətta kütləvi tədbirlər keçirməyə belə bildiyiniz kimi cəhətlər oldu. Parklarda, küçələrdə, supermarketlərdə, ayrı nəqliyyat vasitələrində insanlar maskasız, yəni qoruyucu maskası gəzməyə başladılar. Bəli, sanitariya qaydalarına əməliyyatlarda birdən-birə, baxın görün, yoluxanların sayı 3 rəqəmə çatdı. Hətta 265-68 rəqəmlə qədər gəlib çatdı. Ölənlər artıq 2 nəfər, 3 nəfər ilə, sağlamların isə səviyyəsi xeyli dərəcədə aşağıdır. Müsbət dinamikanı, mənfi dinamika əvəz eləməyə başladı. Elə olan vəziyyətdə xatircə gəlirsə, mən Xatirə xanımın dəvəti ilə sizin televiziyada çıxış etdim. Orada təklif etdim ki, belə olarsa cərimələr tətbiq olunmalıdır və bu cərimələr tətbiq olunmaqla əslində biz bunun qarşısını ala bilərik. Bu məsələ üzv olduğum Hüquq Siyasət və Dövlət Komitəsində diqqətə alındı, biz belə bir layihəni hazırladıq və eyni zamanda təbii ki, Nazirlər Kabineti də operativ qərargahda yaranmış olan situasiyanı ciddi təhlil edərək belə qərara gəldi ki, müəyyən yerlərdə hökmən qoruyucu maskalarını istifadə etmək lazımdır. Hər iki, həm qanunverici orqan kimi bizim, həm də Nazirlər Kabinetinin, operativ qərargahının ikisinin birgə səyləri ilə niyyət nədir?
vətəndaşlarımızı bu koronavirusdan qorumaq, bu koronavirusun daha da geniş miqyas almasına imkan verməmək və eyni zamanda insanlarımızın normal həyat şəraitinin təmin edilməsi üçün imkanlar yaratmaq. Belə bir niyyətin ortada olduğu zaman kəsində təbii ki, Milli Məclis Qanunverici Təşəbbüsündən çıxış edərək hansı hallarda bu cəlmələrin tədbiqini ortaya qoydu, o artıq Nazirlər Kabineti tərəfindən, operativ qərargah tərəfindən müəyyənləşibdir. Söhbət istəyərdim ki, dəyərli vətəndaşlarımız məsələnin mahiyyətini olduqca doğru qiymətləndirsin. Burada çox sadə bir yanaşma var. Niyyət insanlarımızı koronavirusdan qorumaqdır. Koronavirusdan qorumaq üçün Nazirlər Kabinetinin qoymuş olduğu tələblərə əməl etmək lazımdır. Bu da ictimai yerlərdə, qapalı sahələrdə, bir mənalı nəqliyyat vasitələrində bir mənalı olaraq qoruyucu maskalardan istifadə etmək lazımdır. Müəyyən məsafəni gözləmək lazımdır və eyni zamanda sanitariya qaydalarına əməl etmək lazımdır. Bu sadəcə üst tək yanaşma var. Bunların da içərisində bizim bugün qəbul etmiş olduğumuz qanun layihəsində deməli ayrı-ayrı fərdlərin bu koronavirusdan qorunması üçün fərdi qoruyucu vasitələrdən istifadə etməyin zərurluğunu önə çəkmək və əgər kim buna əməl eləmirsə onu inzibati cəhətdən cəzalandırmaq. Fiziki şəxslər 50 manat, vəzifəli şəxslər 100 manat, hüquqi şəxslər 200 manat. Əgər bu bir ilin müddətində təkrar olunarsa, onda müvafiq olaraq 100, 200, 400 manat miqdarında həmin vətəndaş cərmələnməlidir. İndi bəzən deyirlər ki, bu cərmənin səviyyəsini aşağı salmaq lazımdır. Bəzən deyirlər ki, bu düzgün qəbul olunmayacaq. Sadəcə olaraq, mən fürsətdən istifadə edərək dəyərli vətəndaşlarımıza müraciət etmək, həm də xahiş etmək istəyərdim ki, bizim niyyətimizin səmimiliyini və onlara olan qayğının, diqqətin və sevginin məntiqi kimi qiymətləndirsinlər. Bunun üçün o 50 manatı, 100-200 manatı ödəməmək üçün qoyulan tələbləri əməl etmək lazım. Məsuliyyətli olmaq lazım. Məsuliyyətli olmaq lazım. Yəni, fiziki şəxslər, vətəndaşlarımız istəmirlər 50 manat cərimə olunsunlar, 30 qəpik verib həmin maskadan istifadə etsinlər. Eyni zamanda mən düşünürəm ki, əvvəllər olduğu kimi biz baxın, böyük bir vətəndaş həmrəyini nümayiş etdirdik və koronavirusa qarşı mübarizədə bircə iradəmizi ortalığa qoyduq. İndi də bu koronavirusun qarşısını almaq üçün imkansız insanlara, küçələrdə, parklarda həm də bir marifləndirici işi aparmaq şərti ilə imkanlı insanlar deməli, tibbi maskaların pulsuz olaraq paylanmasına da bir təşəbbüs ola bilərlər. Bu çox yaxşı olar. Və eyni zamanda bu təşəbbüsə təkcə bizim polis əməkdaşlarımız deyil, eyni zamanda könüllərimiz də bu prosesdə fəal iştirak edə bilərlər və beləliklə bir tərəfdə marifləndirici addımlar, başqa bir tərəfdə inzibati xətərlər məcəllərinin tələblərinə uyğun olaraq cərmələrin tətbiqi nəticəsində biz mənə gəlir ki, bu bəladan tezdən xilas olub normal həyatımıza qayıda bilərik. Fəzal bəy, minnətdaram sizə ətraflı məlumata görə. Xatırladım ki, Milli Məclisin növbədən kənar sessiyasının ikinci iclasında inzibati xətalar məcəlləsinə Nazirlər Kabinetinin müəyyənləşdirdiyi yerlərdə tibbi maskadan istifadə etməməyə görə inzibati cəza nəzərdə tutan dəyişikliyi qəbul etdi. Üçüncü oxunuşda beləliklə Milli Məclis artıq bu məsələdə, qanunvericilik məsələsində öz missiyasını yerinə yetirdi. İndi növbə Prezidentin təsdiqindən sonra qanunun qüvvəyə minməsi və icrasına başlanılmasıdır. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Fəzail Ağamalı bizə həmin cərimələrlə bağlı ətraflı məlumat verdi.